Dünyanın bir çox ölkələrində həyata keçirilən Light Tablo, yəni mavi işıqla işıqlandır layihəsi ötən gecə Bakıda da baş tutdu. Eyni gündə və eyni vaxtda həyata keçirilən layihənin məqsədi autizm sindromundan əziyyət çəkənlərə dəstək verməkdir. Bu layihəni ilk başda fondumuz Heydərəy Fondu başladaraq, daha sonra bir çox quruluşlar, ictimai birliklər, dövlət qurumları da bizə dəstək olaraq bizim yanımızda olurlar. 2010-cu ildən etibarən dünyanın ən tanınan qurumu olan Autism Speaks cəmiyyəti məhz bu layihəyə start verib. Autizm sindromunun rəngi mavi rəngdir. Nəyə görə mavi? Çünki daha çox oğlan uşaqlarında görülür bu sindrom. Və biz bu mavi rəngi, rənglə əlaqəli binalara müraciət edərək işıqlandırmalarını xahiş elədik və bizim yanımızda olduqlarını göstərmələrini istədik. Alov güllələri, Qız Qalası, Sokar Tava və Bakı Olimpiya stadionu autizmə dəstəklərini məhz belə nümayiş etdirdilər. Adı çəkilən nəhəng tikililər bir neçə dəqiqəlik eyni rəngə, maviyə boyandı. Həmçinin dəstək yürüşü də həyata keçirildi. Bunun üçün tədbirdən xəbər tutanlar işıqlandırılan binaların ətrafına toplaşmışdılar. Hal-hazırda bizə qoşulan çox sosial mediadan, elanlardan sonra qoşulan insanların sayısı çoxdur və hər biri bizim yanımızdadılar və cəmiyyətimizdə autizm sindromlu insanlara dəstək olmaq üçün məhz elə bugün işıqlandırma olan binaların qabağında yığışacaqlar. İlk öncə qatılma məqsədim sadəcə autizm sindromlu insanlara dəstək vermək idi və bir də baxdım ki, bu hər il davam edir. Mən hər il aprel ayında autizm sindromlu uşaqlar üçün hazırlanan müxtəlif fəaliyyətlərdə birbaşa iştirak etmək istəyirəm. Və 2014-dən bəri artıq 2018-də 4 ildir ki, hər il 2 aprel bu mavi işıqlandırma layihələrində, yürüyüşlərimizdə, seminar və digər fəaliyyətlərdə autizmi insanlara çatdırmağa çalışırıq. Mənim qardaşım da autizmlidir və ona görə biz bugün 2 aprel olduğuna görə mavi işıqlandırılır, yəni çoxu yer, alov qullalı və s. Bəli, oğlum da autizmdir. O 19 yaşı vardı. Bəli, hər il gəlirik buraya uşaqlara dəstək üçün. Uşağımızı da bütün mərkəzlərə aparırıq. 4 ildir ölkəmizin də qoşulduğu bu sosial layihənin gələcəkdə də davam etdirilməsi nəzərdə tutulub.